Bu arada ünvanlı sosial yardım alanların da sayı artırılıb. Ay ərzində bu kateqoriyadan olan 12 min ailə yardım alıb və say 82 minə çatıb. Ünvanlı yardım alan ailə üzvlərinin sayı isə apreldə 50 min nəfər artıb və hazırda 340 min nəfərdir. Sosial yardımın hər ailəyə düşən orta aylıq məbləği də 222 manata çatıb. Xatırladaq ki, xüsusi karantin rejimi müddətində ünvanlı dövlət sosial yardımının təyin olunma müddəti bitən az təminatlı ailələrə də dəstək göstərilib və onlara bu yardımın verilməsi müddəti karantin rejimi başa çatdığı tarixdən sonraki ayın birinə kimi uzadılıb.